Kəsəs salam. Bu gün mən sizlərə 5-ci sinif ingilis dili bölmə 4 B variantının izahını verəcəm. Gəlin dərslə yaxından tanış olaq. Unit 4 What we eat and drink bölmə 4 Biz nə yeyib içirik? B variantında it healthy be healthy. Sağlam ye, sağlam ol məzlusudur. Qrammatikamız minimal və lots of haqqında keçəcəyik. Çalışma 1-ə baxaq. Look at the picture of Mr. Stark's brother and answer the question. Əm, e, cənab e, Stark'ın qardaşının şəklinə baxın və suala cavab verin. Do you think is he is healthy? Siz fikirləşirsiniz ki, o sağlamdır? Why? Niyə və ya why not? Nə üçün? An interview e, müsahibə sözüdür. A conversation we have one person ask question and the other gives answers. Deməli söh söhbət elə bir yer söhbətdir ki, sual bir adam su sualı soruşur, digərləri onun sualına cavab verir. Yəni interview müsahibə. A contest isə müsabiqə deməkdir. A game where people want to win. E, oyundur ki, insanlar orada qalib olmaq istəyirlər. Buna isə müsabiqə deyirlər. Overweight ağır çəkili, yəni very fat çox kök deməkdir. Çalışma 2-yə baxırıq. Read the interview with Bob Stark and check your answer. Bob Stark haqqında olan intervyunun müsahibəni oxuyun və cavablarınızı yoxlayın. Interviewer müsahibə götürənlə Bobun söhbətidir. Good morning, Mr. Stark. Sabahınız xeyir, cənab Stark. You are the winner of the hamburger contest. Siz hamburger müsabiqəsinin qalibisiniz. You like eating hamburgers. Siz hamburger yeməyi xoşlayırsınız. How many hamburgers do you eat a day? Siz gündə nə qədər hamburger yeyirsiniz? Yes, I love eating hamburgers. Bəli, mən hamburger yeməyi çox sevirəm. I usually eat 12 big hamburgers a day, 4 for breakfast, 4 for lunch and 4 for dinner. Mən e, gün ərzində adətən 12 böyük hamburger yeyirəm. 4 e, hamburger səhər vaxtı, 4-ünü qəlyanaltıda və 4-ünü isə naharda. Sometimes I'm very hungry and I even eat 15. Bəzən mən çox acıram və hətta 15 ədəd yeyə bilərəm. What do you think about the contest? Siz bu müsabiqə haqqında nə fikirləşirsiniz? Every year I go to Houston for the hamburger contest. Mən hər il Houston-a hamburger müsabiqəsi üçün gedirəm. It is fun and I enjoy it. O əyləncəlidir və mən onu xoşlayıram. Don't you think it is not good to eat mini hamburgers? Siz fikirləşmirsiniz ki, o çoxlu hamburger sizin üçün yaxşı deyil, yemək yaxşı deyil? I know it is dangerous to eat many hamburgers. Mən bilirəm ki, çoxlu hamburger yemək dəhşətlidir. I want to stop it. Mən onu dayandırmaq istəyirəm. My wife eats only healthy food. Mənim həyat yoldaşım yalnız Ə, sağlam qidalar yeyir. I also want to start a diet after the hamburger contest on Friday. Mən də istəyirəm ki, hamburger müsabiqə 5-ci gün hamburger müsabiqəsindən sonra dieta başlaya. I am overweight and I have a lot of problems with my heart. Mən çox ağır çəkiliyim və mənim ürəyimdə problem, çoxlu problemlərim var. Yeah, I see only healthy food on this table. Bəli, mən bu stolda yalnız sağlam qidalar görürəm. There also some bottles of water. Burada bir neçə butulka su var. How much water does your wife drink every day? Sənin e, həyat yoldaşın e, gün ərzində nə qədər su içir? She drinks a lot of water. O çoxlu su içir. Four or five bottles every day. Gün ərzində 4 və ya 5 butulka su içir. She prefers only healthy food. O yalnız sağlam qidalara üstünlük verir. There isn't much sugar in her diet. Onun dietində çoxlu şəkər yoxdur. Look, bax, there, are, there aren't in any cookies, but there are a lot of fruit and vegetables here. Onun ə, Bağ onun şirniyyatı yoxdur, ancaq orada çoxlu meyvə və tərəvəzlər var. I also need to eat healthy food because I want to live a long life. Mən də istəyirəm, mənim də sağlam qidalara ehtiyacım var, çünki mən də uzun yaşamaq istəyirəm. Thank you, Mr. Star. Təşəkkür edirik, cənab Star. It's my pleasure. Məmnun oldum. Deməli burada diqqət yetirəcəyimiz nədir? Many çoxlu deməkdir, much da çoxlu deməkdir. A lot of da çoxlu deməkdir. Many mini, many-dən sonra hər zaman cəm isim gəlir, sayıla bilən cəm isim. Məsələn, burada vermişdi many hamburgers, çoxlu hamburgerlər. Və ya many hamburgers yenə verib çoxlu hamburgerlər. Ancaq much-dan sonra isə sayılmayan isim gəlir. Məsələn, much water Çoxlu su. Sadəcə a lot of isə həm sayıla bilən isimlə işlədilir həm sayılmayan isimlə işlədilir. Əgər a lot of da çoxlu deməkdir. Əgər sayıla bilən isim gəlirsə mütləq cəmdə olmalıdır. Məsələn, a lot of problems, çoxlu problemlər. Ancaq a lot of-dan sonra sayılmayan isim gəlirsə, o mütləq təkdə olur. Çünki sayılmayan isim qeyd etdiyimiz kimi heç vaxt cəmlənmir. Məsələn, a lot of water, çoxlu su. Much water də çoxlu su deməkdir. A lot of water də çoxlu su deməkdir. Bir-birinə bərabərdir. Many hamburgers də çoxlu hamburger deməkdir. A lot of hamburgers də çoxlu hamburgerlər deməkdir. Yəni bir-birinə bərabərdir. Sadəcə fərqi odur ki, many-dən sonra heç vaxt sayılmayan isim gəlmir. Maçdan sonra heç vaxt sayılan cəm isim gəlmir. Ancaq a lot of isə həm sayılmayan isimlə işlədilir, həm sayıla bilən cəm isimlə işlədilir. Sonra read the text again. Are the sentences true or false? Mətnini yenidən oxuyun və seçin doğrudur yoxsa yanlışdır cümlələr. Bob Stark always eats 12 hamburgers a day. Bob Stark deyir həm, həmişə gün ərzində 12 hamburger yeyir. Xeyr, orada deyir ki, adətən E, usually 12 -si, adətən 12-sin yer, amma də bəzən acanda daha çox 15 hətta 15-in yeyə bilərik. Ona görə birinciyini false götürəcəyik. İkinci də he likes being at a contest in Houston. O Houston-da keçirən müsabiqədə olmaq xoşlayır. Bəli, doğrudur. Deməli, belə qeyd edək. False-ı qeyd edək bu formada. İkinci true doğrudur. 3-cü He doesn't have any health problems. Onun heç sağlamlıq problemləri yoxdur. Xeyr deyil ki, mənim çoxlu ürəyimdə çoxlu problemim var. 3 sətir. 4-cüdə His wife also eats many hamburgers every day. Onun həyat yoldaşı da hər gün çoxlu hamburger yeyir. Xeyr, səhvdir, deyir, o yalnız sağlam qidalar yeyir. 5-ci də isə He doesn't want to eat much unhealthy food. O çoxlu sağlam olmayan qidalar yemək istəmir. Bəli, istəmir deyirdi ki, yarışdan sonra tərkidəcək. Digər çalışmaya baxaq. 4 nömrəli çalışmada P attention to the words mini march and a lot of in the text ə e, sözlər mənima şansı uyğundur o seçək we use many e, biz deməli many-dən istifadə edirik countable sayıla bilən isimdən yoxsa uncountable-dan salmıyan isimlər əlbəttə ki qeyd etdik ki many sayıla bilən cəm isimlə işlədilir ikincidə we use much with countable or uncountable nouns much-dan isə uncountable salmıyan isimlərdə istifadə etdik a lot of we use a lot of with only countable uncountable an countable nouns. A lot of dan isə bir variantı uyğun gələcək. Həm sayıla bilən isimlə işlətdik, həm sayılmayan isimlə işlədə bildik. 5 nömrəli çalışmaya baxaq. Yenə də match yoxsa many hansı uyğundursa. Baxırıq. 1-ci çalışmada Eh, how many yoxsa much hamburgers? Burada diqqət yetiririk. Hamburgers cəmdə olduğu üçün how many Bob Stark eats every day cümlənin tərcüməsi Bob deyir, Stark hər gün nə qədər hamburger yer. Burada hamburger cəmdə olduğu üçün many işlədilir. O zaman how many olacaq. İkincidə the aren't many yoxsa much books on the table? Stolun üstündə kitablar çoxlu kitablar yoxdur. Burada books yenə cəmdə olduğuna görə many-ni işlədəcəyik. 3-cüdə he cannot eat much yoxsa many sandwiches e, o çoxlu sənidcləri yeyə bilmir. Burada sandwiches cəm olduğu üçün yenə də many-ni işlədəcəyik. 4-cüdə there isn't much yoxsa many water in the bottle. Butulkada çoxlu su var, yox yoxdur. Burada bot water su sayılmayan isim olduğu üçün much-la işlədəcəyik. Olacaq there isn't much water. 5-ci How a lot of yoxsa how much cheese is there in the hamburger Burada eee howdan sonra a lot of yox howdan sonra hər zaman maçıya much, much ya many işlədilməlidir çünki o e, sual sözlər aiddir Burada how much cheese əslində a lot of cheese də deyə bilərik much cheese də deyə bilərik sadəcə how much how many sual sözlər olduğu üçün how a lot of yox how much işlədilməlidir 6-cıda he has a lot of yoxsa much friends? Friends cəm olduğu üçün onun çoxlu dostları var. Much işlədilməz, cəm olduğu üçün a lot of-u götürəcəyik. He has a lot of friends. Bu qaydadır. 6 nömrəli çalışmaya baxırıq. How many yoxsa how much? Dedik, how many-dən sonra cəm isim, how much-dan sonra isə tək isim işlədilir. 1 nömrəli də E, water su sayılmayan isim olduğuna görə how much işlədilir. İkincidə e, rice düyü sayılmayan isim olduğuna görə e, how much olacaq. Cümlənin tərcüməsi bu formada: How much water is there in the glass? Stəkanda nə qədər su var? İkincidə how much rice is there in the bowl? Kasada nə qədər düyü var? Üçüncüdə apples cəm olduğuna görə how many işlədəcəyik? How many apples do you eat everyday? Sən hər gün nə qədər alma yeyirsən? Dördüncüdə trays, e, patnoslar cəm olduğuna görə how many işlədiləcək? How many trays are there on the table? Stol üstünə nə qədər patnos var? Beşincidə sugar salmiyan yəni, isim olduğu üçün how much işlədilir və sual bu formada olur. How much sugar do you put into your tea. Çayına nə qədər şəkər tökürsən? 6-cı. Cookies cəmdə olduğu üçün how many cookies does she eat everyday? O hər gün nə qədər şirniyyat yeyir? 7-ci. Chocolate təkdə olduğu üçün, salmian yəni, ismin olduğu kimi, üçün how much? How much chocolate would you like to eat? Sən nə qədər şokolad yeməyi xoşlayırsan? 8-ci. Oranges cəmdə olduğuna görə how many O zaman sualı bu formada istifadə edirik. How many oranges are there on the table? Stol üstündə neçə portağal var. 7 nömrəli çalışmada eyni bu qaydada right question sualı yazın. Sadəcə sözlərin qarşısına are there many yoxsa is there much? Yəni yenə də sayıla bilən cəm isimsə are there many, sayılmayan isimsə is there much işlədiləcək. Deməli, 1-ci də Benanez cem olduğu için Benanez cem olduğu için arzaya minir benanez. İkinci de vote su sayılmayan isim olduğu için ikincini izaya maç formada yazacağız. Üçüncü yogurt sayılmayan isim olduğu için izaya yoğurt yazacağız. Dördüncü şuge sayılmayan isim olduğu için izaya maç şuge. Dördüncü de bura aitti. Beşinci de milk sahil isim olduğu için o da buna ait olur. Oranges, portakal, cem isim olduğuna göre arzaya mini oranges ona ait olacak. Yedinci strawberries, ciğerekler cemde olduğuna göre arzaya mini strawberries. Sekizinci rice, düğü sahil isim olduğuna göre deme izleye maç. Rice, chocolate sayılmayan isim olduğu için ə izləyə məcək şokolad kimi uyğun olacaq. 8 nömrəli çalışmaya baxaq. Role play, act out, yəni bu isə rollu oyundur. You are Bob Stark, student A, A şagird 1-ci şagird yoxsa B şagirdi arasında oyun olacaq. You are Bob Stark, sən Bob Starksan, you are in the supermarket, sən mağazadasən, ask your friends questions, sう dostlarının dostundan suallar soruş, o da cavab verəcək. You are Bob Stark's friend, sən isə Bob'un dostusans, call him and ask questions to learn what he is and in the trolley, ondan zəng eləyib öyrənib məlumatlar topla, suallarını məlumatlarını toplayacaqsan. Məsələn, are there many, is there much, how many, how much sözlərindən istifadə edib cümlələr kimi qura bilərsiniz. Example: Are there many tomatoes? Orda nə qədər pomidor var? Çox pomidor var. Yes, there are. Bəli var. How many tomatoes are there? Orda nə qədər pomidor var? Zero many tomatoes orda çoxlu pomidorlar var. Is the match rice due var? No the reason to. Yəni xeyir yoxdur. Bu formada suallar soruşub e, rolu oyun oynaya bilərsiniz. E, və mistake detector, find grammar mistake. Gəlin qrammatik e, səhfləri tapaq. Birinci sualda how much yogurt are there? Burada yogurt how much tək olduğuna görə are yox, artıq tək olduğuna görə is ilə yazacağıq. Is there many milk? Milk süt sayılmayan isim olduğuna göre many yok. maçı işleteceksiniz onun yerine. Is there much milk? Üçüncü de how many meat is there? Yine de meat sayılmayan isim olduğuna göre how many yok. Many'nin əvəzinə much yazılacak. Dördüncü de there isn't many chocolate. Şokolad sayılmayan isim olduğuna göre many değil. Əvəzinə much yazılacak. There is a lot sugar in my tea. Burada a lot a lotun of u yoxdur. A lot of yazılacaq. A lot of sugar in my tea. Çayımda çoxlu şəkər var. 6-cıda I have lot of friends. Çoxlu dostlarım var və bu zaman e qarşısında lotun qarşısında mütləq e-si olmalıdır. A lot of. A lot of I have a lot of friends. Mənim çoxlu dostlarım var. Bu günlük dərsimizdə bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.